Bağışlayan ve mehriban Allah'ın adıyla. Sima Film təqdim edir. Muxtarnamə. Filmdə çəkiliblər. Fəribürs Ərəbniyyə, Mehdi Fəximzadə, Fərhad Aslani, Fəriba Kovsəri, Nəsrin Muqamlu, Mahçöhrə Xəlili, Cəfər Dehqan, Rıza Rüygəri, İnayətullah Şəfiyi, Muhammed Sadiqi, Əmin Zindiqani, Şəhram Həqiqət Dust, Muhammed Fili, Həbib Dehqan Nəsəb, Ənuşirəvan Ərcümən, Kazım Həcir Azad, Mahmud Cəfəri və başqaları. Rejissor asistentləri Rıza Əsgəri, Həmid Mirbagiri. Dekorasiya müdiri Məcid Əli İslam. Səhnə tərtibatçısı Cəlil Futuhiniyyə. Operatorlar Rıza Qəffari, Əzim Cavanruh. Səs mühəndisi Əli Rıza Qəffari Nəcad. Döyüşlərin tərtibatçısı Mahmud Ərdəlan. İstehsal müdürləri Mahmud Baqir Əşdiyani, Bəhruz Xoşrəzim, Mahmud Qulami. Bəstəkar Əmir Təvəssüli. Qrim üzrə rəssamlar Məsud Vələdbəqi, Abdullah İskəndəri. Redaktor Mehdi Hüseynivənd. Prodüser Mahmud Fəllah. Ssenari müəllifi və quruluşçu rejissor Davud Mirbagiri. Biraz səbr eləyib gözün sağalandan sonra gedərdim.
Mənə burada qalmaq olmaz. Necə yəni burada qalmaq olmaz, ata? Yəni yurdumu, evimi tərk etməliyəm. Kimsəni öz evindən, yurdundan qovurlarsa orada qala bilməz. Axı, 3 gün möhlətin var. Elə deyil? Elədir. Mənə 3 gün möhlət veriblər, aman yox. Maria. Əgər ürəyimdəki alov sönsə, o zaman ölmüşəm. Qadınların gözyaşı kişilərin ürəyindəki odu söndürən sudur. Mən olmayanda səbirli və təmkinli olmağını istəyirəm. Əgər bu mübarizədə Muxtara kömək eləmək istəyirsənsə, səbirli ol. Sabit. Bəli, atacan. Mən olmayanda evin kişisi sənsən. Ciyər parələrimi sənə tapşırıram. Anana, bacına qarşı mehriban olacağına, onları incitməyəcəyinə söz ver. Çətin məsələdir, amma siz istəyirsinizsə baş üstə. Bibim, cariyə və küçükləri hər dəfə bizə gələndən sonra mən anamla mübahisə eləyirəm. Nariyə. Əgər yarama duz səppə istəmirsənsə, o zaman cariyədən uzaq dur. Özüvə yazığın gəlsin. Cariyə ilə yoldaşlıq səni cəhənnəmə aparar. O bizi aldatdı. Geri qayıdırıq. Haradasa buralarda olmalıdır. Atlardan düşün. Çayın kənarlarını axtarın. Uzağa gedə bilməz. Bu qamışlıqda gizlənib. Bir-birinizdən ayrılsaz, qanınız hədər gedəcək. Üç-üç gəzin. Muxtarın güclü döyüşçü olduğunu unutmayın. Qarış-qarış hər yeri axtarın. Sakit ol, sakit. Tərkini aldığın dostanı, hə? Dayan, əsəbləşmə. Onu tapacaq. Muxtarın başı dərddədir. Səni kömək üçün göndərib? Hə?
Yanılmamışıq dostlar. Muxtarın başı dərddədir. Onun köməyinə tələsməliyik. Yolu tanıyırsan, düş qabağa. Ağlar, Muxtar çalaya düşüb gizlənmişdi. Niyə heç biriniz onun atdan düşdüyü yerə baxmadınız? Mən istəyirdim, amma burada rəhbər sənsən. Qorxdum əsəbləşib, mənə heç nə verməz. Kəs səsini! Onlar Muxtarın adamlarıdır. Gəld olun, qaçıb canımızı xilas eləyək. Gəld olun, axmaqlar! Qaçın, canınızı qutarın! Tez olun, axmaqlar! Sizi lənətə gələsiz! Ey! Təqib eləməyin. Yaralıları əsir götürün. Onları sorğu-sual eləməliyik. Əbu İsaq. Haradasan, Muxtar? Mənəm, Kiyan. Səsimi eşidirsən? Mənəm Kiyan. Axı, hardasan? Təhlükə sovuşdu. Muzdurların hamısını qovduq. Yaxşı bax, Kiyan. Xəyallarının Rüstəminə bənzəyirəm. Sən həmişə xəyallarımın Rüstəmi olmuşsan. Rüstəmin gözü yaralı deyildi. Hər bir yara pəhlivanın bədəninə bəzəkdi. İndi daha da heybətli olmuşsan. Ağla ki, ağla. Neynəva səhrasında öldürülənə qan ağlamaq lazımdır. Ağla. Sən niyə eşq kərvanından geri qaldın? Yolu tapa bilmədim, Muxtar. Sənin kimi yollar bələdçisi yolu itirirsə, nabələdlərin nə günahı? Yolu kəsmişdilər. Dolambac yollarla getdim. Nə qədər çapsam da çata bilmədim. Neynəvaya çatanda artıq Günəşin izəyə vurmuşdular. (Gülüyor)
Eşkin şartı dəlliydi. Biz ölmədiksə dəli də sayılmırıq. Qanın yerdə qalmaz Hüseyn! Qanın yerdə qalmaz Hüseyn! Qanın yerdə qalmaz Hüseyn! Bu şuarları onlara sən öyrətmisən? Bu şuarlar sənin ürək arzularındır, Muxtar. Mən sadəcə vasitəçiyəm. Qanın yerdə qalmaz, Hüseyn. And olsun Allaha zindanda gecə gündüz sağ qalmağı və Hüseynin qanını alacağımı təkrar eləyirdim. Tezliklə zülm edənlər necə məhv olacaqlarını görəcəklər. Bu Allahın vədidir. Allahın Quranda buyurduğu bu ayə bizə nə etmək lazım olduğunu göstərir. Allahın salamı olsun sizlərə. Xoş gəlmisən, Əbu İsa. Xoş gəlmisən, Muxtar. Xoş gəlmisən, Muxtar. Xoş gəlmisən, Muxtar. Xoş gəlmisən, Əbu İsa. Nəsə öyrənə bildiniz? Bəli. Ömər İbn Səd və Şimir İbn Zilcövşənin muzdurlarıdır. Əbu İsa öldürməyə gəlmişdilər. Xoş gəlmisən, Əbu İsa. Bağışla məni, cənab. Bağışla məni, Muxtar. Qələt eləmişəm. Əbu İsa, kaş gəlməyəydim. Ölülərimin ruhuna lənət. Mən günahsızam. And olsun Allah'a 7-8 baş külfətim var. Ömər Səd 100 dinar verəcəyini söylədi. Yarısını da qabağcadan verdi. Məni bağışla, Muxtar. Kasıbın atasına lənət olsun ki, 100 dinara görə aldanır. Qudurub, küfə cəngavəri ilə döyüşməyə gəlir. Bağışla məni, Muxtar. Ömrümün axırına kimi sənin müridin olaram. Qalq. Baş üstə, Əbu İsaq. Gedib Ömər İbni Sədə deyərsən ki, Muxtar səni öldürməyincə ölməyəcək. Baş üstə. Allah qoluna və qılıncına qüvvət versin ki, bizi bu nanəciblərin pis əməllərindən qutarasan. Ürəyinin muradına çatmaq üçün gecə gündüz sənin duacın olacaq. Bəsdir, çənə vurdun. Cəld ol, itil burdan. Nə olar, bu da mənim gözlərim istə. Atımı verin mənə, rədd olum çıxım gedim. At döyüş qənimətidir. Ged Allaha duacı ol ki, başını üzüb qopartmamışam. Ay git, and olsun Allaha ki, at mənim deyil. Atsız getsəm, bir il məvacibsiz işləməli olacam. Al. Al bu 50 dinarı qənimət götür, atımı da mənə qaytar. Əcəb sırtıqsan. Məni əsəbləşdirmə, rədd ol burdan. Ey Məhəmməd Allahı! Lənət olsun diri və ölülərinizə. Hansınız idi basıb kəsməkdən danışırdı? Bəs hanı? Atın ağlı bu müsəlman heyvanların ağlından çoxdur. Eşeğin buyunuz olmur ki. Ha ha ha! 20-sinə boy gərgəsində durublar. Ehtiyatlı olmağınızdan ötürü nə qədər öyüd verdim. Dedim axı Muxtar bütün keçidləri tanıyan bir hilə gərdi. Qurban olum, siz özünüz Muxtarın tək olduğunu demədiniz. Biz dostlarının gələcəyini gözləmirdik. Az qala Muxtarı ələ keçirəcəkdik ki, adamları özlərini yetirdilər. Kəsəsin axmaq kişi!
Eğer senin başında bir balcağıl olsaydı, muhtarın atının yolunu keserdiniz. O zaman sen muhtarın nece piyada olduğunu görerdin. Red olun, bir daha sizi görmeyeyim. Leş yiyen müftekorlar. De görüm ne niye şimir? İki kat eğil mehlede ve sürmey olmaz. Muhtarı aşkadane öldürmeliyiz. O artık özünü dostlarına yetirip bir neçə axsaq yabıyla onunla bacarmaq olmaz. Muhtar tərəfdarlarını toplamamış. Qoşun yığmalıyıq. Hansı qoşun şimir? Ölülərimizi dirildib əsgər düzəldək? Şeyh hansı qoşunları yola düşməliydi? Mənim üstümə atırsan ay anasından bir xəbər. Mənə rişxənd edirsən ay yaramaz. Kərbəlada mən elə sənin fitnənə uyuyub təliyə düşdüm. Sən olmasaydın Əlim Hüseynin qanına batmayacaqdı. Sən rey hakim olmaqla ilə təliyə düşdün. Mənim üstümə niyə atırsan? Hüseyni ilə döyüşmək hökmünü sənə çatdıranda niyə atını döndərib geri dönmədin? Bəs niyə qaldın? Kişi ol, günahını boynundan atma. Həm sənin, həm də mənim əllərim Hüseynin qanına batıb. Niyə bir-birinizin canına daraşmısınız? Muxtar qılınç çəkməmişdən düşməsiz bir-birinizin üstünə. Vay o günə ki, üstünüzə qılınç çəkər. Nədir, Muxtar əlinizdən qaçıb? Deməli, hardasa səhvə yol vermisiniz. Oturub səhvinizi araşdırmaqdansa bir-birinizin üstünə xoruzlanırsınız. Xanım, Şeyx Hüseyni öldürdüyünü boynuna almaq istəmir. Mənə şeyx demə, murdari. Buyur, ağzından ancaq söyüş çıxır. Sən Öməri mənə görə bağışda. Axır vaxtlar o yaman hövsələsiz, acı dil və bədrəftar olub. Elə bir dəfəli deyil ki, dəli olmuşam. Əgər dəli olmasaydın, Şimrə etiraz eləməzdin. Səndən Şimr qayçının iki tərəfisiz. Bir yerdə kəsərli olursuz. Eşitmədin ki, rey sözünü necə rişxətlə deyir? Elə bil mən özündən çıxarmaq istəyir. Deməli, nöqsan təkcə sənin dilində deyil. Qulaqların da ağır eşidir. Sən Kufə ordusunun rəhbəri deyilsən? Bu ordu ilə rey mülkünü fəth etmək istəmirdin? Kufə ordusu, hə? Kufə ordusu, Kufə hakiminin əmri olmadan yerindən tərpənməz ayaqmaq. Əgər belə olmasaydı, mənim Kufədə nə işim vardı? İmkanım olsaydı, rey yurdunun torpağını indi atlara daşıtırmışdım. Ömər haqlıdır, Şimir. Kufə ordusunun ixtiyarı Ömərdə olsaydı, nə dərdimiz var idi? Mənə elə gəlir ki, rey vədəsi məni aldadaraq elə Hüseynlə döyüşə getmək üçün qurulan bir tələ idi. Mən ki, dediyimin üstündə durdum. Bəs niyə xəlifə bugün sabah eləyərək hökmü göndərmir? Mən rey mülkünün buğdasından yeməyəcəm. Mən rey mülkünün buğdasından yeməyəcəm. Bu Hüseynin sözüdür. Bu Hüseynin mənim haqqımda dediyi sözdür. Aşura günü zöhr vaxtı yadındadır, Şimir. Sən Hüseynin bizə nə dediyini xatırlayırsan, sənə və mənə. Mən rey buğdasından yeməyəcəm. Hüseyin yalancıdır. Yoxsa yalancı deyil, Şimir. Əgər doğru danışan olsa belə, mən kürəyə buğda yeməyə getmirəm. Tarixi yer olması mənə yetər. Yaxud da arpa çörəyi yiyərəm. Narahat olma, arpa çörəyi yiyərəm. Sakit ol, Ömər. Sakit ol. Canına belə bir azar düşübsə daha muxtardan qorxmağa dəyməz. Elə bu dəlilik sənin canını alacaq. Sakit ol. Ömər, sən mühmatçı deyilsən axı. Allah xatirinə dəlilik eləmə. Hüseynin danışdıqları vəh deyil. Çıxış yolu olmadığını görüb bizə tərəf bir ox attı ki, bəlkə fikrimizi dəyişə bildi. Hüseynin möcüzəsi olsaydı, özünü xilas eləyərdi. Qalx muxtar üçün bir çarə fikirləşək. Vaxt uzandıqca onu öldürmək çətinləşəcək. Kufə qoşunu bizə tabe deyil.
cəhənnəmə ki. Muxtarı öldürmək üçün qəbiləmizin kişiləri yetər. Bu şərtlə ki, vaxt itirmədən döyüş atlaq. Şimir haqlıdır, Ömər. Quş artıq qəfəsdən uçub. Amma ebi yoxdur, yenə dən tökün tələ qurub ovlayın onu. Əgər bu dəfə də onu Allahın öhdəsinə buraxsaz, bir gün bir əf ilana dönüb hamımızın canını alacaq, görərsiz. Atasından bir xəbər xəlifə. Muxtarı öldürərik. Xəlifə qələt eləyib bizə, gözün üstə qaşın var deyər. Bu yara axırda məni kör eləyəcək. Bundan sonra muxtarı tək gözlü görməyə məcbur olacaqsan. Arzuna çatmaq üçün sənə iki göz lazımdır. Ona görə də özünə inan. Bu yara səni kör eləyə bilməyəcək. Mənimlə evləndikdən sonra səndən nə soruşduğum yadındadır? Bəli. Soruşdun ki, Ümrə, niyə o qədər vəzifəli insanlara, şəhzadələrə yox deyib, məhz əkinçi muxtarı seçdin? Atam əsəbləşərək məni dəli adlandırırdı. Sən dəlisən, Ümrə deyirdi. Bütün bu vəzifə sahibləri səni arzulayır. Sənsə üstündən ot və saman iyi gələn bir əkinçini seçirsən. Ümrəni digər qızlardan fərqləndirən cəhət bilirsən nə idi? Onlar özlərinə ər axtarır. Mənsə özümə bir həyat yoldaşı. Onlar yastıq istəyirdi. Mənsə yoldaş. Mən uğrunda ölə biləcəyim bir insan axtarırdım. O insanın əlaməti əli sevgisi idi. Muxtarın bir cüt alovlu gözləri isə bəhanə idi. Seçimimdə yanılmamışam. Gözünün yarası dediyimə şahiddir. Yaxşı, mənim həyat yoldaşım. Mən səhər açılan kimi yola düşməliyəm. Allah pənahında, hara gedirsən? Sirrimi yalnız sənə deyirəm, Ümrə. Məkkəyə gedirəm. Elə isə səfərdə sənə yardımcı olaram. Yəqin ki, səfərə tənha çıxmazsan. Tənha deyiləm. Səni də ürəyimdə aparıram. Kaş sənin yanında ola biləydim. Ümrə. Ömər ibn Səd və Şimir kimilər bu yolda mənə çoxlu tələ qurublar. Sən yanımda olsan onlardan qaçıb qutara bilmərəm. Sən zindan xatirələr və misəm təmmarın vədindən danışdın. Küfədən qaçmaq istəyirsənsə o zaman qiyamətdə nə cavab verərsən? Hal-hazırda qiyam eləmək üçün əlverişli vaxt deyil. Mən qiyam eləmək üçün ən azı 1-2 il gözləməli olacağım. Eşdiyimə görə Məkkədə Zübeyir ailəsi Yezidə qarşı bayraq qaldırıb və onunla döyüşə hazırlaşırlar. Mən Məkkəyə gedirəm. Əgər Zübeyir ailəsi ilə razılaşa bilsəm, onlarla birlikdə Yezidi məhv edəcəm. Kaş Məkkəyə getməkdənsə İrana gedeydin. İranda çox tərəfdar tapa bilərsən. Əgər ruhumu təzələmək istəməsəydim, məmnuniyyətlə gedərdim. Məkkədə zəmzəm suyu ilə ruhumu yumaq istəyirəm. Muxtar öz məqsədi haqqında sənə danışa bilməz. Deməli, zərbini yaxşı tanımamsan. Zərbini tanımaq bir kənara, sən heç muxtarı da tanımamsan. Muxtarı mən böyütmüşəm ki, yan. Sən nə danışırsan axı? Mən də bir ömür onunla dostluq eləmişəm, qoca. Qoca sən özünsən, bir də ata-babaların. İstəyirsən sənə göz yumlu deyim ki, muxtar evdən çıxan kimi nə inəyəcək? Nə inəyəcək?
Şərti vardı. Xərci vardı. Bir balaca qonaqlıq boyun ol, zərbi göz yumlu qeybdən xəbər versin. Hə, şərtimi qəbul eləyirsən? Məqsədi haqqında danışmasan necə? Şərtimiz pozulacaq. Razıyam. Amma gözlərini yummalısan. Üzümü çevirirəm ki, ürəyin rahat olsun. Çəkməsini geydi. İrəli yeridi. Xanım Ümrənin qulağına pıçıldadı. Xanım Ümrədən ayrıldı. Düldülə baxdıqdan sonra bizə baxdı. İndi isə bizə tərəf gəlir. Bax, indi deyəcək. Zərbi, cani sən, cani düldül. Zərbi. Bəli, ağam. Cani sən, cani düldül. Arxayın ol, ağam. Onu göz bəbəyim kimi qoruyacam. Düldülə tərəf getdi. Onu tumarladı. Üzünü düldülün üzünə sürtdü. Düldülün qulağına pıçıldadı. Düldül onu iylədi. O da düldülü öpdü. İndi isə xanım Ümrədən müğayət olmağı bizə tapşıracaq. Zərbi, Ümrə xanımdan müğayət ol. Nə badə bir çətinlik hiss eləmiş olsun. Quş südünə qədər ürəyi nə istəsə, onun üçün tapıb gətir. Zərbi, Ümrə xanımdan müğayət ol. Mən badə bir çətinlik hiss eləmiş olsun. Quş südünə qədər ürəyi nə istəsə, onun üçün tapıb gətir. İnşallah səfərin haradır, Muxtar? Haranı məsləhət bilsəm ora. Harada olsam mütləq sizə xəbər göndərəcəm. İbn-i Kamil, Kiyan, siz ikiniz muxtarın qollarısınız. Sadiqliyinizlə fəxr eləyirəm. Əlinizdən gələn köməyə əsirgəməyin. Məqsədimi soruşmayın, Ömər Səd və Şimir kimi haramzadaların qulaqları səsdədir. Məqsədimə çatan kimi sizə xəbər göndərəcəm. Bir-iki gün bəzi aldadıcı fəndlər eləməklə düşməni çaşdırın. Qoy onlar mənim küfədə olduğumu düşünsünlər. Əbu İsaq, heç olmasa özünlə bir neçə nəfər götür. Yox, İbn-i Kamil. Bu səfər Muxtarın sınaq səfəridir. Arzularımın gerçəkləşməsi bu səfərlə bağlıdır. Muxtar yolunu tənha getməlidir. Mənim üçün dua eləyin. Yaxşı yol, Muxtar. Kəbənin Allahı köməyin olsun.
Soyğunçusan? Müsafirəm. Yolun ha tərəfədir? Neynirsən? Çünki ölümə tərəf gedirsən. Məcburam. Səhranı tanıyırsan? Sizin qədər yox. Biraz gedəndən sonra bilərsən səhra nədir. Bu səhranı tək başına getmək qeyri-mümkündür. Özü də belə miniklə. Səhranın patşahı at deyil, dəvədir. Bəs yol azıqən hanı? Biraz su, çörək götürmüşəm. Hə, belə çıxır ki, səhraya nabələd adamsan. Məndən sənə tövsiyə. Qayıt atını süd verən dişi bir dəvə ilə dəyiş. Yalnız dəvənin südü ilə bu səhradan sağ-salamat keçə bilərsən. Siz niyə həmişəki yolla getmirsiniz? Bu yol daha qısadır. Əgər yolu tanıyırsansa. Adını da məqsədin kimi gizlətməyə məcbursan? Niyə soruşursan ki? Səsin qulağıma çox tanış gəlir. Üzünü açsam, bəlkə tanıya bildim. Mənim adım Əbülqərəqdir. Səqəf tayfasındanam. Əbülqərəq? Məni tanıdın? Hə, adını eşitmişəm. Mən də muxtaram. Muxtar? O sənsən, Əbu İsaq. İlahinin hikmətinə bir bax. Heç təsəvvür eləmədiyim bir yerdə duanı qəbul eləyir. Səni yaxından görüb əllərini öpmək arzusundaydım. Sən Səqəf tayfasının fəxrisən, Əbu İsaq. Şücayətlərin haqqında çox eşitmişəm, Əbu İsaq. Afərin sənə. Haqq köməyin olsun. Tez ol, oğlum. Əbu İsaqı bir kasa südə qonaq elə. Təşəkkür eləyirəm, Əbülqərəq. Gözünə nə olub, Əbu İsaq? Düşmənlə döyüşdən yadigar qalıb. Əlləri sınsın. Bu düşmənin Muxtardan qorxmasından xəbər verir. Muxtarı yaralaya bilən kəs, gərək mahir bir döyüşçü olsun. Onları heç vaxt unutmamaq üçün gözümü yaraladılar. Mərcanənin oğlunun zindanına salındığını eşitmişdim. Əlindən necə qaça bildin? Qaçmamışam. Məni yurdumdan sürgün eləmək üçün zindandan azad elədilər. Buyur, Əbu İsaq. Nuş elə. Yəqin susamısan. Təşəkkür eləyirəm, istəmirəm. İç, Əbu İsaq. Özünə gələrsən. Yolun çətinliyinə öyrəşməliyəm. And olsun Allaha, südü içsəydin, mənim tanıdığım Muxtar olmazdın. İndisə tam arxayınlıqla içə bilərsən. Təşəkkür eləyirəm, dadlıdır. Allaha şükürlər olsun ki, bir kəsə süd verməklə Muxtarın taleyində pay sahibi ola bildim. Sizdən şübhələndiyim üçün məni bağışlayın. Yox, sən çox düz edirsən. Bizim Muxtar kəyyisdir. Onun ağlı qılıncından da itidir. Atacan, kəyyis nədir? Yəni fərasətli, ağıllı, yəni gördüyündür. Mən südü içməyincə o da içmədi. Bəlkə Allah eləməmiş, südü zəhərləyiblər. İçsəydi, dilim lal olsun, ölə bilərdi. Allahım, onun qiyam səsini eşitməyincə məni öldürmə. Allah qoysa, Peyğəmbər övladlarının qatillərinin cəzasını nə vaxt verəcəksən?
Tezliyle ucunu göreceksiniz Əbülqərəq. Yahya İbn Zəkəriyyənin qisası zamanı tökülən qanlar qədər Hüseynin qatillərinin qanını da axıdacaq. Get bu xəbəri Hüseyn əzadarlarına çatdır. De ki, Muxtarı gözləsinlər. Deyirsən, dost, bu susuz səhrada tənha bir xeymə. Şübhəli deyil? Pusqa olmadığına əminsən? İynəmək istəmirsən? Qulaqlarını şəklə. Çox yaxşı. Gedək, baxaq, görək bu xeymədə başımıza nə gələcək. Hey, xeymə sahibi! Qonaq istəmirsiniz? Xeymədə kimsə var ya yox? Əgər tərpənsən, xəncəri dəstəyinə qədər boğazına batıraram. Qılıncını mənə ver. İnanın, mən soyğunçu deyiləm. Danışma. Bu xəncər elə itidir ki, bir tərpənişlə səni qəbirə yollayar. Qılıncını ver. Əllərini arxaya qoy. Cəld ol. İndi dönə bilərsən. Bağışlı xanım, mənim sənin evinə soxulmaq fikrim yox idi. Səslədim, cavab gəlmədi. Cavab eşitmədinsə, həmin dəqiqə başını xeymənin içinə salmalıydın. Səhrada qurulan xeymənin sahibsiz olmadığını düşünmək çətin idi. Niyə icazəsiz özünü xeyməyə soxursan? Haqlısız, xanım. Səhv elədim. Kimsən? Səfərə çıxmışam. Kim olduğunu soruşdum. Neynədiyini yox. Adəm evladı. Maraqlıdır. Mənsə səni səhranın vəhşi heyvanı zənn eləmişdim. Düşmənlər məni izlədiyi üçün adımı gizlətməyə məcburam. Məni tapa bilməsinlər deyə getdiyim yeri də gizlədirəm. Əcəb ağılsız düşməndi. Yəqin sənin kimi bədheybət deyil. O düşmən kimdir ki, onun qorxusundan səhralara düşmüsən? Mənim düşmənlərim Neynəva səhrasında Peyğəmbər Əhl-i Beytini öldürən bir dəstə insandı. Onlara insan demək insan övladına təhqirdir. Onda kim olduğunu bilməliyəm. Mən Neynəvada öldürülən şəhidlərin birinin arvadıyam. Yezidin zülmündən səhralara düşən sənin kimi birisi Züheyr İbn Qayn'in adını işitməmiş olmaz. Züheyr İbn Qayn'in həyat yoldaşısan? Bəli. Adım Dülhəmdir. Bəs sən kimsən? Mən Muxtaram. Əbu Ubeyd Səqəfinin oğlu. Deməli, amansız intiqam alan sənsən? Amansız intiqam? Bəli. Düz eşitdin, amansız intiqam alan.
Bağışla xanım, sən bu susuz səhrada nə edirsən? Uzun əhvalatdır. Mən Züheyrdən bu xeymədə ayrıldım. Züheyr Hüseynin yanına gedəndə məni boşadı. İstəmirdi ki, düşmən ondan sonra Züheyrin arvadıyam deyə məni əsir götürsün. Əhd eləmişəm Yezidin ölüm xəbərini eşitməyincə bu səhranı tərk eləməyəcəm. Züheyrin məni boşamasını cavabsız qoymayacağım. Sübhanallah. Dəlilik bax budur. Film 2011-ci ildə Salam studiyasında dublaj olunub. Dublajın rejissoru Emin Abbasov, rejissor assistenti Vüsal Məmmədov, səs rejissoru Hüseyn Həsənov, tərcümə edən Şahin Yahyayev, redaktor Teymur Quliyev, montaj Ceyhun İbrahimoğlu, inzibatçı Vaqif Aslanov, dublajın direktoru Emin Abbasov. Texniki dəstək Butafilm Kino Şirkəti. Filmi dublaj etdilər Rasim Balayev, İlham Əskərov, Eldəniz Rəsulov, Pərviz Bağırov, Hacı İsmailov, Kazım Abdullayev, Abbas Qəhrəman, Məmməd Səfa, Vahid Əliyev, Nəcibə Hüseynova, Gülnarə Zülalova, Ofeliya Novruzqızı, Hüsniyə Mürvətova, Pərviz Məmmədrızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Xalıqoğlu.